29 Mart 2026-cı ildir və həftənin bazar günü dəyərli izləyicilər, sürücülərə bir xəbərdarlıq var. Diqqətli olun, bu dəfə təkcə yağışlı yollara görə yox, gölməçəli yollarla bağlı deyil. Hazırda paytaxt ərazisində bəzi yol sahələrində duman müşahidə olunur. Musavat.com xəbər verir ki, Baş Dövlət Yol Polisi İdarəsinin məlumatına görə görmə məsafəsinin məhdudlaşması nəqliyyat vasitələrinin hərəkətinə təsir göstərir və yol nəqliyyat hadisəsi riskini də artırır. Baş Dövlət Yol Polisi İdarəsi sürücülərdən xahiş edir ki, belə hava şəraitində hərəkət zamanı sürət həddini minimuma endirsinlər, ara məsafəni isə normadan artıq saxlasınlar və ötmə kimi riskli manevrlərdən də çəkinsinlər. Xüsusilə işıq cihazlarının düzgün istifadə olunması, yaxın və duman işıqlarının yandırılması da vacibdir. Piyadalara da tövsiyə olunur ki, yolu keçərkən xüsusilə diqqətli olsunlar. Sürücülərin onları vaxtında görə bilməyəcəyini nəzərə alaraq qəfil hərəkətlərdən çəkinsinlər. Dumanlı hava şəraitində hərəkətin təhlükəsizliyi hər bir sürücünün məsuliyyətli davranışından asılıdır və Baş Dövlət Yol Polisi İdarəsi bir daha diqqətli və ehtiyatlı olmağı tövsiyə edir. Bir daha xatırladıram, yollarda gölməçələr var, yağışın yaratdığı fəsadlar var. Digər bir tərəfdən isə dumanlı havadır. Bir sözlə həm sürücülər, həm də piyadalar özlərini qorumalıdırlar, dəyərli izləyicilər.